Qərb ölkələri Rusiya ətrafında onun yaxın qonşuları hesabına qeyri-sabitlik qurşağı yaratmağa cəhd edir. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov deyib. Ətrafımızda qeyri-sabitlik qurşağı formalaşdırmağa cəhd edərək, yaxın qonşularımızı bizə qardaş olan xalqları seçmə məcbur edirlər. Ətrafımızdakı əraziləri hərbi və iqtisadi formada mənimsəmək, bizi sanitar kordonla mühasirə etmək istəyirlər. Hansısa fayda götürməkdən ötürü, Qərb bizimlə qonşu ölkələrin inkişafına həlledici təsir göstərəcək deyə o bildirib. Lavrov Qərbin xüsusilə Ukrayna, Moldova və Belarusda situasiyanı qarışdırdığını söyləyib. İndi Qərbdə həmkarlarımız öz mövcudluqlarını, o cümlədən hərbi mövcudluqlarını sərhədlərimiz boyunca Mərkəzi Asiya və Cənubi Qafqazda genişləndirmək istəyir. Lavrov Qərbin Dumaya keçiriləcək seçki ərəfəsində Rusiyada situasiyanı qarışdırmaq niyyətində olduğunu da söyləyib.